Salam əziz dostlar, mən izləyən hər bir kəsi salam deyirəm. Bu videomda koronavirus infeksiyasıyla bağlı, bilirsiniz ki, artıq gündəmimiz demək olar ki, koronavirus infeksiyasıyla doludur. Yəni, gündəmimizi artıq koronavirus infeksiyası artıq zəbt edib. Bundan əlaqədar çox belə maraqlı videolar var, maraqlı görüntülər, hadisələr cərəyan edir ətrafımızda. Bugünlərdə, bax, indi mən sizə bir video təqdim edəcəm. Bu videonu ola bilsin ki, çoxlarınız baxmışsınız. Sadəcə ona bir komentariya, şərh vermək məqsədi ilə bu videonu mən hazırlamışam. Gördüyünüz bu kadrlarda baxırsınızsa Cəlilabad rayonunda İrandan gəlmiş vətəndaşlarımızın karantina alınması burada təsvir olunub, göstərilir. Görürsünüz, burada da vətəndaşlardan biri isterik bir vəziyyətdə reaksiya verir. Karantina alınmaq istəmir. Əslində bu ola bilsin ki, bizim bu səhiyyə qurumları, onun karantina almaq istəyənlər, mən belə fikirləşirəm ki, ola bilsin ki, lazımi informasiyanı çatdıra bilmirlər və yaxud da bu karantinlə bağlı vahimə, xof, qorxu yaradıblar ki, bu adam belə isterika nümayiş elətdirir. Digər kadrlara baxaq. Maskalar tökülür bizim canımıza. Nə üçün? Hücum üçün. Bizi vurmaq üçün. Baxın ha. Döyüş təminata gətirirlər. Ləbii ki biz burada cinayətkarlıq. Baxın, baxın, baxın. Haqqımı tələb edir. Hamısına notifika veriblər. Haqqı tələb. Baxın, tələbələr öz haqqını tələb edir. Həkim yox açır, qaçır. Həkim gəlir, deyirlər ki, həkim, baş həkim deyir, mənim formamı cırıblar. Deyirəm, kim cırıb, göstər, qaçır. Baxın, hamısı döyüş vəziyyətə gətirib, ki, Qarabağa müharibəyə gedirik. Qardaşlar, bunu ümumiləşdirin. Tanıtdırın. Hamısı nə əlində daha? Manın içinə bilinmir nədir. Ataplenlər də işləmir. Səhərə kimi bu qardaşlar yata bilməyir burada. Baxın, nəm işləyidən böyrələrimiz ağlayır. Deyirlər sizdə nəsə var? Prosta ki, bizi burada, necə deyərlər, öldürməyə yətiriblər. Nəinki salabmək. Nəmişlik baş alıb gedir. Bu da səhərə kimi buranı bir dənə istəyirəməyib. Uşaqlıqa iki nəfər. İki nəfər bu. Baxın, onlar ki səhiyyə tərəfindən, onlar ki xəbərlər ki yayınıb ki, bunlar tam nəzarətdədir. Heç bir şey onlar dediyi kimi deyil. Burada yalandandır. Biz indi bəzi faktları göstərəcəyik ki, o faktlara siz özünüz diqqətlə baxın və özünüzə fikir, qiymət verin. Bu cəmatı burada yığmaqla, bəli, biz də bunu... Biz də bunu alqışlayırıq, qarşısın, alın, bəli, keçməsin, xəstəlik varsa, onlar müalicə olsun. Amma burada görünən budur ki, bir dəqiqə diqqət elə bax, mən gələndən bu ayaqqabı ilə alın. Bəli, hamı zeyn ayaqqabıdır. Bizə xüsusi tibbi geyim verilməlidir, tibbi ayaqqabı verilməlidir. Hamı infeksiya deyilən bir şey yoxdur. Bax, baxın, bax, bu bizim əmr yolumuzdur. Mən, bax, bu ayaqqabıyla girirəm əmr yoluna. Su sistemi bu insafla bilsinlər. Bu çoxdan qırılır, yox, ümumiyyətlə işləmir. Deyirlər ki, biz özümüz qırmışıq. Hamam sistemi su işləmir. Hamam sistemi su yoxdur. Bu bərbad günündədir. Yəni bu banisədir. Bu, yəni bu şeylə istəyirlər ki, xəstəliyin qarşısını alsın. Bu amma onu göstərir ki, əksinə virus yaradır. Yəni, gəlin bura. Amma mən bu ətrafı ilə ora girirəm, gəlməm bura. Bunun hamısı infeksiyadır, xəstəliyin qarşısıdır. Biz özümüz məcbur qalmışıq. Yemək yox. Çöldə, baxın, bunu istənilir nəinki mən, bütün bu videoya baxan adamların hamısı istər istəməz bu narazılıq yaradar ki, çöldə deməli virusdan qorunma paltarı geyinmiş, əlbisəsi geyinmiş bir deməli dövlət işçiləridir, bilmirəm, bəlkə də polislərdir, əllərində dubinka var. Və içərdə də biz baxırıq ki, vətəndaşlardır, karantinə alınmış vətəndaşlardır. İstər-istəməz karantinə alınmış vətəndaşların vətəndaşlarda bu qorxu yaradır, xof yaradır. Nə baş verir görəsən? Bu adamlar əllərində niyə dubinka tutublar? Yəni, bu əlavə bir stres yaşadır əmən karantinə alınmış vətəndaşlarda. Əlavə bir təlaş, əlavə bir panikaya yer açır. Sadəcə maraqlıdır. Yəni, bu videoya baxdığımız zaman bizim yəni, gördüyümüz mənzərə bundan ibarətdir ki, biabırçılıqdır. Yəni,
Belə də karantin olar yəni. Bu adamların qorunma vasitələri hardadır? Məsəl üçün. Orada mən baxıram maskaları yoxdur. Ümumiyyətlə həmin videoları çəkib nümayiş elətdirənlərin bir də verdikləri məlumata görə həmin onların yerləşdirildiyi onları hansı palatalardakı onları yerləşdiriblər? Bu adamlara orada gigiyenik məhlullarla təmin olunmayıb. Bir halda ki, karantindədirlərsə bu adamlar, dövlət tərəfindən bunlar bütün təchizatla, hətta yemək-içməklə də təmin olunmalıdır. Mən belə fikirləşirəm. Yəni, biri var fiziki qorunma, biri də isə insanların psixoloji təsir göstərmək, insanların psixoloji baskı altına alınması. Yəni, burada görünən mənzərə ondan ibarətdir ki, adamlar artıq ciddi bir panika içərisindədirlər və adamlar, yəni burada aşkar şəkildə biz görürük ki, bu psixoloji təzyiq var burada, psixoloji bir baskı var, qorxu var, xof var və insanlar nə baş verdiyini bilmirlər. Bu istər-istəməz bu cür rəftar, bu cür davranış, bu şəkildə bir karantin əlavə problemlər yaradacaq və mən belə fikirləşirəm ki, burada yatan xəstələr, karantina alınmış xəstələr, hətta xəstə olmasalar belə, virusa yoluxmasalar belə, onların psixoloji immunitetinə çox ciddi bir zərər dəyə bilər və bunlar yaşadıqlarından dolayı bu virusa, infeksiyaya qarşı daha həssas olacaqlar. Dövlət qurumları xəstəxanalara insanları karantina aldıqları zaman bunların biraz əsl karantina alma təcrübələrinə yiyələnməlidirlər. Mən xəbərlərə baxdım ki, Azərbaycan xaricdən mütəxəssislər dəvət edib ki, məsəl üçün, öyrənsinlər ki, karantin necə olur, virus əleyhinə mübarizə tədbirləri necə olur, xarici mütəxəssislərdən öyrənmə, yəni müəyyən qədər onların deməli, bilik və təcrübələrini əldə eləmək istəyirlər. O məqsədlə də xarici mütəxəssislər gələcəklər Azərbaycana, müəyyən ekspertlər gələcəklər. Olmazdımı ki, elə bu koronavirus infeksiyası yayılmazdan əvvəl, Azərbaycana gəlib çatmazdan əvvəl, yəni olmazdımı ki, bu koronavirus infeksiyası Azərbaycana gəlib çatmazdan əvvəl, Azərbaycan səhiyyəsi artıq müəyyən bir mütəxəssisləri zamanında xarici ölkələrə yollayardı. Deyək ki, virusoloqları, infeksionistləri xarici ölkələrə yollayardı. Virusun tuğyan elədiyi, virusların yarandığı ölkəyə hər bir yeni yaranmış virusu araşdıran, tədqiq eləyən deməli, bir mütəxəssis artıq yollayardılar. Onlar müəyyən bilik və təcrübələr əldə eləyərdilər və artıq Azərbaycanda da bu virus yayıldığı vaxtı, virus aşkar olunduğu vaxtı həmin mütəxəssislərinin hazır biliklərindən istifadə eləmək olmazdımı? Ya, bu cür mübarizə aparmaq lazımdır. Ondan başqa, karantin təcrübəsi ilə bağlı. Bizim səhiyyə qurumları artıq məncə çoxdan belə hətta Çinə, başqa ölkələrə adam yollamalıydılar, mütəxəssis yollamalıydılar ki, karantin təcrübəsinə yiyələnsinlər ki, yəni insanlarla işləmə qabiliyyəti, insanlarla deyək ki, dövlət qurumlarının fəaliyyəti, reaksiyası necə olmalıdır, işini necə qurmalıdırlar. Bunu bu öyrənib gələn hazır mütəxəssislərimiz olmalıydı biz burada Azərbaycanda. İndi isə biz baxırıq ki, hələ bizim səhiyyə qurumlarımız indən sonra hələ gedib onu öyrənəcəklər və yaxud da xaricdən mütəxəssis dəvət eləyəcəklər. Olsun, yəni ən azından heç olmasa indən sonra işi yaxşı təşkilləsin. Xəbərlərdə işitirəm ki, Azərbaycan səhiyyə qurumları xarici ölkələrdən təcrübə, bilik və təcrübələr əldə etməkdən ötürü mütəxəssislər dəvət eləyiblər. Mən başa düşmürəm, axı bu indiyə nə qədər bu baş verməli idi? Axı indiyə nə qədər bizim mütəxəssislər, səhiyyə qurumları, deməli, virus infeksiyası yarandığı vaxtı
İstər karantin təcrübəsini öyrənmək üçün, istərsə də virus əleyhinə, yolxucu xəstəliyə, bu koronavirusa qarşı mübarizə tədbirlərinin aktiv həyata keçirdən təcrübəli ölkələrin biliklərindən, təcrübələrindən istifadə eləmək üçün ora mütəxəssis yollamalıydılar axı zamanında. Amma bunu etməyiblər. İndi isə belə bir çox belə gərgin, həyəcanlı bir mənzərə ilə biraz rastlaşırıq. Yəni baxın bu insanlar insanlarla eyni zamanda hətta bir siz bu virusla virusa qarşı mübarizə təkcə fiziki qorunma deyil. Təkcə fiziki cəhətdən bu müdafiə mexanizmi müdafiədən ibarət deyil. Çobud mübarizə tədbirləri eyni zamanda bu kadrlarda gördüyümüz kimi çobud mübarizə tədbirləri eyni zamanda insanların psixologiyasını körlüyür. İnsanların psixoloji durumunu zərbə altına qoyur, onları həyəcanlandırır, panika yaradır, təşviş yaradır. İnsanlar nə baş verdiyini anlaya bilmirlər, stres yaşayırlar və nəticədə əslində qaşını düzəltdikləri yerdə əslində gözünü çıxardırlar. Belə. Mövzu ilə bağlı videolarımız davam edəcək. Çünki bildiyiniz kimi artıq bu elə bir həssas bir mövzudur ki, insanların sağlamlığı və səhiyyə qurumlarının fəaliyyəti, yeni-yeni xəbərlər, nə baş verdi, karantində vəziyyət necədir, təzə məlumatlar nədən ibarətdir, dövlət qurumları hansı, deməli, artıq önləyici tədbirlərdən keçib. Yəni, siz bu önləyici artıq bizim gündəmimizdə artıq mübarizə tədbirləri konkret nədən ibarətdir? Odur məsələ. Bununla əlaqədar da təbii ki, biz hələ videolarımız davam edəcək. Fikirlərimizi sizlə bölüşəcəyik və eyni zamanda sizin fikirlərinizi mən almaq istəyərdim. Hələlik sağlığından qalın, hörmətli izləyicilər. Xəbər toplamaq və baxımlı videolar hazırlamaq məndən, kanalımıza dəstək olmaq isə sizdən. Videomuza baxdıqdan sonra kanalımıza abunə olmağı unutmayın. Abunə olduğunuz zaman sağ tərəfdəki zınqrov işarəsinə mütləq klik edin ki, hər dəfə yeni videoları yüklədiyimiz